Hello dear students. Bu gün mən sizə 19 dekabrda keçirilən istina imtahanında olan sualları izahını verəcəm. Məndə deyirəm ki, hər birimiz bu sınaqdan uğurla keçmişiz. İndi isə gəlin sualların izahına baxaq. Birinci sual. Practice following word translation. Aşağıdakı sözün tərcüməsini tapın. School bag. School məktəb, bag çanta deməkdir. Mənası məktəb çantası. Düzgün cavab B variantı. Məktəb, bağçısı, squmyad, məktəb, direktoru, school director, məktəb, school, bağça, ya. 2-ci sual. What is it? Bu nədir? Şəkildəki gül uşaqlar, e, gül, dicsində flower deməkdir. 3-cü cavab D variantı. Pencil, qələm, school, məktəb, bag, çanta, children, uşaqlar. 2-ci sual. What number is it? Bağçərə qəmdir. 19 19 rəqəmdir. Düzgün cavab A variantı. 18 eighteen, 17 seventeen, 16 sixteen, 15 fifteen. 4-cü sual. What should we remember great? Çamlaşanda nə deməliyik? Hər bir sözdə A variantında ad gününü barəy, bu deyil. See you late görüşənədək. Bu da deyil. Good night ə axşamınız xeyir. Good bye. Ə hello, hello, salam. Deməli, düzgün cavab D e variantıdır. Salamlaşanda biz hello deyirik. What color is it? Bağlantı keçdik. Bu qəhvəyən keçdik. Qəhvəyin qəhvə ingiliscəsində brown deməkdir. Düzgün cavab A variantı. Black qara, white ağ, red qırmızı, pink çəhrayı deməkdir. Sonra 6-cı sual Find the correct translation. Düzgün tərcüməni seçin. Good morning. Sabahınız xeyir demədir. Axşamınız xeyir. Good night. Görüşənədək. See you later. Salam. Hi və ya Hello. Günortanız xeyir. Good afternoon. Deməli uşaqlar, üçüncü proqramda dəvariantı. 7-ci sual. How many balls we have? Bizdə toplarımız var. Uşaqlar burada topları sayırıq və bizim 14 topumuz var. 14 ingilisinin de 14 demektir. Düzgün cevap sev ayantı. 16, 16, 15, 15, 19, 19, 18, 18 demektir. 8. sual. Which color is it? Bu hansı rəngdir? bu narıncı rəngdir. Narıncı ingilisinin de orange demektir. Düzgün cevap A variantı. B variantı. Black, qara. E variantında tərkib et qırmızı, D variantında blue mavi, E variantında purple bənövşəyi deməkdir. 9-cu sual. Ardamızda picture şəkilləşdirilər kimlərdir? Deməli şəkillərə baxırıq. Part arxasında uşaqlar var. Deməli bunlar kimdir? Şagirdlər. Şagirdlə biz dindidəsində studənt deyirik və 5 nəfərlər və bunları cəmdə deyirik students. A variantında apples, alma, penss, qələmlər, polis, e, polislər. Yəni e, burada bu qaydanı deyincə polis cəm doğrandı simti, ona görə biz buna s seçimi artmırıq. Və D variantında bags, çantalar. Və sonda 10-cu sual. Find the correct translation. Düzgün tərcüməni tapın. School nədir uşaqlar? School məktəb. Düzgün cavab devamı aldı. Qələm, pen dəftər, notbuk, çanta, bag, kitab, book deməkdir. Bel uşaqlar, suallarımızın izahı başa çatdı. İndi deyirəm ki, bu sınaqda yeni nə isə öyrəndiniz və növbəti sınaqlarda bir daha sizə uğurlar. Ciao late.